Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda yanvarın 12-sinə görə gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında yanvarın 11-indən 12-sinə keçən gecə bəzi yerlərdə az yağıntılı olacağı, qar yağacağı, səhər tədricən kəsiləcəyi, gün ərzində əsasən yağmursuz olacağı gözlənilir. Mülayim cənub şərq küləyi esəcək. Havanın temperaturu gecə 1-3 dərəcə aşağıda, gündüz 1-3 dərəcə istilı olacaq. Atmosfer təzgi normadan yüksək, 784 mm cıvəstondan 781 mm cıvəstun olacaq, nisbət buludbət 65-75% olacaq. Yanvarın 11-indən 12-sinə keçən gecə şəhər ətrafı yollar buz bağlayacaq. Azərbaycanın rayonlarında yanvarın 12-sində bəzi yerlərdə Arabir yağıntılı olacağı, sulu qar, qar yağışı gözlənilir. Bəzi şəhər rayonlarında intensiv olacağı ehtimalı var. Gündüz qərb rayonlarından başlayaraq yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq, şək küləyi bəzi şəhər rayonlarında rəbir güclənəcək. Havanın temperaturu gecə 2-6 dərəcə aşağıda, gündüz 2 dərəcə aşağıdadan 3 dərəcəyə isditir. Dağlarda gecə 15-20 dərəcə aşağıda, gündüz 5-10 dərəcə aşağıda olacaq. Dağlıq və dağətəy rayonlarda yollar buz bağlayacaq. Hər gün ov haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.